Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Şairə Nazilə Səfərli bir neçə gün əvvəl əməliyyat olunan müğənni Şəbnəm Tovuzlunu ziyarət edib. Mansetaz xəbər verir ki, Instagramda xəstəxanadan video paylaşan Nazilə Səfərli rəfiqəsinin hazırda özünü yaxşı hiss etdiyini deyib və yastığın yüngül olsun şirinim. Biz səninlə ən çətin yolları keçmişik. Bunu da aşarıq inşallah ə sözlərini yazıb. Məlumat üçün bildirək ki, sənətçi uzun müddətdir səhhətində olan problemi aradan qaldırıb. Çoxları bilirdi ki, uzun müddətdir qolumun altında xoşa gəlməz vəz var idi. Onu götüzdürdüm. Hər şey yaxşıdır. Sabah xəstəxanadan evə buraxılacağam, Şəbnəm Tovuzlu əməliyyatı ilə bağlı açıqlamasında deyib.